Ona görə əgər ətrafınızdan bir adam, bir dostunuz olan biri çəkildisə, üzülməyin. Elm əhlinin biri deyir ki, ətrafından dostların çəkiləndə demə ki, dostlarım məni tərk elədi. De ki, dostlarımı təmizləyirəm, ətrafımı təmizləyirəm. Əgər bir insanı mənfəətinə görə sənlə dostluq eləyirdi, onu uzaqlaşdırdınsa, sən düşünmə ki, dostunu itirmişsən, dostunu itirməmişsən. Sən sadəcə sənə səmimi olmayan bir dostu ətrafından uzaqlaşdırmışsan, sən ətrafını təmizləyirsən. Səmimiyyətsiz və saxtakar 10 dənə dost olmaqdansa, 100 dənə dost olmaqdansa, 1000 dənə dost olmaqdansa, bir dənə səmimi, təvazukar, heç bir mənfəət olmadan səni Allah üçün sevən dostun əfzəldir.